Bəzi insanları şanslı hesab edib onlara həsəd aparırıq. Yaxşı tərəfini görürük, pis tərəfi isə gizli qalır. Bugün həyatda başına gələn pislərlə, yaxşılarla daha bir ulduz bizimlə olacaq və səmimiyyəti ilə gözünüzün önündə dəyişəcək. Onun üzünə baxanda hələ də balaca, qıvrım saçlı, çatma qaşlı bir qızı görürük. Amma yaşadıqlarınla bugün qarşımda gözəl bir gənc, cazibədar bir xanım oturur. Türkiyədə həddindən artıq sevilən və Azərbaycanda möhtəşəm bir pillədə duran bizim gözəl Günel Zeynalova. Mən istəmirəm Azəri qızı Günel deyim. Çünki artıq mənim fikrimcə biz dostuq Günel. Amma səni artıq Günel Zeynalova kimi təqdim eləməlidirlər. Çünki sən həyatının elə bir statusunu yaşayırsan indi ki, sən Günel Zeynalovasın. O əlbəttə ki, həmən işə girdik deyə, konuya girdik deyə konunu dağıtmadan. Bugün görək nələr danışacağız. Yəqin ki, dərtləşəcəyik. Biz illərin dostluğu olduğumuz üçün, Anar, mən səni çox istəyirəm. Yəni, biz çox küçük yaşlardan bir-birimizi tanıyırıq. Dərtləşdiyimiz zamanlarda biz... Bugün də sənin proqramın olduğu üçün tam səmimi bir şəkildə hər bir şeyi anlatacağım. Bəlkə də Günel'i belə bilmirdilər, bəlkə də bilmədikləri mövzular, bilmədikləri hikayələr dinləyəcəklər mənə. Mən Günel'i tam yaxşı anlayıram, çünki mən ora köçəndən sonra başa düşdüm ki, oranın şov biznesi necə böyük hegemon və çox təhlükəli olduğunu. Bəlkə də sən indi olduğun pillədən də yüksək haqq edirsən, çünki gənc bir xanım o şov biznesdə ad qazanmaq bu çox çətin və ağır bir işdir. Düzdür. Onu qazanmaq üçün yılların, illərin keçməsi lazım və hər kəs həmən qəbul eləyə bilmirlər. O şov biznes başqa bir şeydir. Həm içindəyəm, həm dışındayım. Əslində, belə olmaq daha yaxşıdır mənim üçün. Mənə çox xoş idi orada sənin adını eşitmək, Rüfət İsmailın adını eşitmək, yəni bu qədər peşəkar bir, çox belə yaxşı şeylər danışdılar. Günel, gəl biz burada çay və yerli brend olan bizim kündə peşəkar aşbazlar işləyir orada, yerli brenddir, möhtəşəm bir şirniyyətlər var. Bizim kündə də salat, dar. Əgər işdəsinizə belə deyin və yemək pişirməyə çatdırmamışsınız, bizim kündə zəng vurursunuz. Bizim kündə hər yana vaxtında, zamanında çatdıracaq. Mən özüm də şəxsən gələcəm. O qədər mət etdin ki, yəni mən bunu dadmasam. Mən yeməyəcəm, mən ziyyətə dayam, amma götürəcəm. 5 dənə fərqli ünvanda mağazalarda var. Kündə mənim seçimimdir. Mütləq peşman olmazsınız. Həqiqətən də ləzzətli, çox güzel. Çizkeklar da çox ləzzətlidir. Gəl ondan da bir dənə də dad və keçək. Məncə sən yarısı sənin, yarısı mənim. Ver, yaxşı. Çox dımbılı verəcəm, bax. Çox küçük. Çox sağ ol. Yoldan çıxartdın. Yox, heç bir şey olmaz. Yə. Dadlıdır şərbəti də. Çox güzel. Kündəni dadıq və keçirik bizim tərəfə. Dəyişimə hazırsan? Əlbəttə. Mən inanıram sənə. Bilirsin də formatını bilirsən. Bir sual, bir dəyişim. Bir mövzu, bir dəyişim. Tamam. Biz bu rahat Voice Mebel'in divanından keçirik dəyişim güşəsinə. Voice Mebel bir dünya brendidir. İtalyan eskizliyindən, amma Türkiyə istehsalı olan bütün möhtəşəm mebellər var. Çırçırağlar, dekorlar var. Voice Mebel yerləşir Əhməd bəy Rəcəbli 227 Edelmolun 1-ci mərtəbəsi. Günel, çox möhtəşəm divandan indi əyləşik dəyişim kürşətlə. İbrahim Tatlısəs oğullarının birinə istəyirdi almaq. Oğulluğu. İbrahim bəylə aramızdakı münasibəti güya biz aşk yaşamışıq. Sən gəlinlik paltarını seçirdin. Hatasını çox çabuk anlamışdı əslində.
haçansa onu bağışlayıb qəbul edə bilərsən. Mən istəsəm dəqiqə dünya aləm qarışdıra bilərəm də. O hırs bir yerə qədərdir, təmkinlisiz. Səda Sayanın proqramını hatırlayırsansa, orada bir yanlış bir şey yapmışdı. Mən elə bil ki, atdı da. Tam səmimi mənə cavab ver. Neçə dəfə bıçaq altına yıxılmışsan? Niyə deyiləm? Gün möhtəşəm dəyişiriləcəksən. 13 yaşında xanım Türkiyənin pop ulduzu, Alaturk ulduzu, yəni ki, İbrahim Tatlıses. İmparatoru. Hə, o tərəfə ulduz yoxdur bəylərin arasında. Səsini bəyənir, aparır səni və köçürsən Türkiyə. Uşaqlığı yaşaya bilmirsən. Uşaqlığımı yaşaya bilməmişəm, çünki girdiyimiz ortamlar bayaqdan dediyim kimi ki, ora elə bir ortamdır ki, başqa bir ortam, yəni hər kəsin girib baş çıxaramayacağı bir ortamdır. Amma yəni çocukluq nə qədər olmuş olsa da böyüklərdən o qədər bir şey öyrənmişəm ki, nə qədər bu sənətin içində. 12 yaşına qədər zaten oxuyurdum, ailəm bilirsən ki, zaten müzisyen, papam, anam, qardaşım. Amma çocukluğumu yaşamaq istəyərdim. Amma hala da, məsəl üçün, parka gedirəm. Gedirəm, eylənirəm. O çocukluq bəlkə də belə olmasa daha yaxşıdır. Zənn edirlər ki, Türkiyəyə getdiyin zaman, İstanbula getdiyin zaman, oh, hər şey güllük gülistanlıq, oh, çıxdım proqrama, hər proqramdasan. Əlbəttə ki, çıxdım proqramlara para verib çıxmamışam heç bir zaman. Yox, təbii o şey səndən çox uzaqdır. Bunu söylüyürlər hər zaman mənə. Amma çox zorluqlar yaşadım. Deyilənə görə İbrahim Tatlıses çox sıxırdı sənə o dönəmlər, sanki bir qəfəsdə saxlayırdı. Bütün İdobay sanatçılarında vardı bu, amma mən ən balacalar olduğum üçün istəmirdi ki, üzüm köhnəlsin, insanlar məni kullansın. O mənə hər zaman bir ata kimi, bir qardaş kimi yanaşıb, mən də ona hər zaman bir baba, bir ata kimi baxmışam. Amma o qədər insanlar bir şeylər danışdılar, bizim düşün ki, İbrahim bəylə aramızdakı münasibəti belə saçma sapan şeylərə yordular. Güya biz aşk yaşamışıq. Bilmirəm, mən getdiyim zaman zaten 12 yaşındaydım. Yəni, bu mənim özümün içimdə də yoxdur, bir ailə tərbiyəmdə də yoxdur belə bir şey. Yox, məncə o paxılıq çəkən insanlar idi, belə dedikodu bıraxmışlar. Amma digər dedikodu var idi ki, sanki İbrahim Tatlıses hansısa oğullarının, bilmirəm, ya böyük ya kiçiyinə bir gəlin olaraq görür adayı, gəlin adayı kimi. Səndən ilk kəsə işidirəm bunu. Amma duyduqlarımdan bilirəm, qismət olmadı. Amma İbrahim bəyə hər zaman minnətdarlığımı bildirirəm ki, heç bir zaman kimsənin yanında bizə əzdirmədi ondan dolayı. Çünki İdobayda çox sıxıntılar çəkdik. Yəni, gittiğimiz zaman orada çalışanlarla problemlərimiz çox oldu. Bax, bunu ilk kez mən anlatıram. Getdiyimiz zaman ilk İstanbula oteldə qalırdıq. Sonra bizə ev tutuldu. Bu ekskluziv məlumatdır. Həqiqətən kimsə bilmir. Sənə özəl bir açıqlama yapıram ki, getdiyimiz zaman bir evə taşındıq. Düşün ki, getmişlər, şey vermişlər, İbrahim bəyə bir listə vermişlər ki, bunu aldıq, bunu aldıq, onu aldıq, bunu aldıq. Hamısı yeni, amma bizə gələnlər köhnə. Aa, bunlar İbrahim bəy kimə tapışırmışdı, götürüb öz işçi şeyləri veriblər sizə. Çatal, bıçaq falan ki, biz hər bir şeyi görmüş insanlıq. Mən hər nə qədər Ağdamlı, Qarabağlı, mənim qaçqın... Siz ziyalı ailədənsiniz və siz ora burada elə belə kəpar... Getməmişəm yəni, mən hər bir şeyi görmüş bir insan olaraq getdiyimiz zaman o köhnə çatal bıçaq gördük. İndi insanın bir abrı olardı, yəni atam, anam. Yenə biz səsimizi çıxarmırıq ki, bəlkə də böyləymiş, amma İbrahim bəyin belə bizə şeyi dəyişir də, belə bir qarib davranmaya başlayır. İbrahim bəyin hər zaman söylədiyi şeydə bu isən nəydi anar, deyirdi ki, sən niyə seviyorum, dürüstsən, hər bir şeyi net bir şəkildə deyirsən.
Bir şey olduğu zaman gerdim derim ki hayırdır siz niye bize böyle davranırsınız? O da derdi ki sen böyle böyle demişsin. Halbuki öyle bir söz dememişim yani. Sonra biz bir gün kardeşim hatta Tunar ona dedi ki İbrahim Bey siz niye böyle böyle deyirsiniz? Siz bilirsiniz biz harda yaşayırız, hansı evde yaşayırız. Gelip görmüşsünüz falan. Dedi ki abi bana liste verdiler 100 bine yakın size şey almışlardı. Mobilyası, içi, döşenmiş falan. Ev eşyaları. Çünkü ben orada gittiğim zaman albüm çıkardıram. Yani doğal olarak her bir şeyin masrafını İbrahim Bey karşılıyordu. İdo Bey karşılıyordu. Gittik. Geldi gördü dedi ki siz nerede yaşıyorsunuz bu nedir belə yani düşün bir kravat getiribler bir bilmem ne dedi ki bunlar ki eski dedim biz size söylemirdik çünkü susurdu. Bir ara aramızda yaşanan soyuqlar demeli bu dönemlerdi bir ara soyuqluq yaşamışsınız. Ondan yok o sonraki aşamalarda o da benim eski nişanlanmağımla bağlı bir şeydi ki. İkinci nişanlanmamla bağlıydı ki mən gəlməyəcəm sən nişanına və sonra da mahnı da istədiyim üçün nişana gəlməyən şarkısını da verməz bir şey vardır ya mahnını da vermədi dedi ki parayla satıram halbuki ona görə deyildi də yəni bu mövzu. İçində incimiş. İstəmirdi ki, mən nişanlanım. Git, nə nişanlanacaqsın? Ümumiyyətlə istəmirdi, yoxsa həmin adamla. Onun başqa düşündüyü fikirlər vardı. O zaman belə çıxır ki, o şayəkin oğullarının birinə istəyirdi almaq. Haradasıdır? Bir bağlıcı doğruluğa doğru gedir. Oğulları döyəndə bir tanə oğlu var. O Ahmet abi, yəni abi demişəm ona. Öyle bir şey yox. Məncə oğulluğu Yəni, oğlu kimi gördüyü bir insan deyə. Bu, biz ikimizin düşündüyümüz isimdir. Yəni, hal-hazırda ABŞ-da yaşayan. Öyle deyə bilərik ki, onun öyle düşündüyü üçün de mən... Çünki həmin adamdan İbrahim Tatlıses... Amma onu da, onları da mən tanıştırmışam, yəni belə... Və çox sıx münasibətləri var idi. Hətta Türkiyədə verilişlərin birində də bu yaxınlarda çıxış eləyəndə onu da vurguladılar ki, məhz Amerikada yaşayan Rıza bəy İbrahim Tatlıses'in sanki oğlu kimidir. Aynen öyle. Çünkü ben tanıştırdığım için ve zaman geçir ne olmuş ne geçmiş artık bir sen necədi anar. Ben büyümüşüm, iller geçmiş üstünden, zaman geçir artık unutulur o sıkıntıları yaşadığın her bir şeyi göz ardı edirsən. Büyüyürsən şimdi o zaman üzüldüğüm şeylere indi sadece böyle bakıram. Yaşanılan şeyler boş-boşuna yaşanılmış. Ne yaşadırsansa yaşa... Mən deyəcəydim onu. Həmçin bu məsələ olandan sonra şəxsən mən anladım ki, həyat bir bumerangdır. Nəyi əkəcəksən, onu da bikəcəksən. Və bunu bütün hal-hazırda Türkiyənin bütün magazin proqramları danışır. Mən şəxsən bilirdim ki, o dönəmlərdə sən necə ağır dönəmi keçirdin. Rehabilitasyon deyim də belə, özün öz daxilindən ki, niyə belə oldu və indi hal-hazırda mənim üçün də bir rahatçılıq oldu ki, ədalət deyilən bir şey var. Ədalət hər zaman təcəllisini qoruyur. Çünki Allah çox böyükdür. Mən hər zaman Allaha inanan və güvənən bir insan olduğum üçün İyilik yaptığım zaman ben bunun karşılığını gözlemeden bir insana iyilik yapıram. Ya da kötülük yapma kimi bir düşüncem olmur. Ama mənə kötülük yapanlara mən iyilikdir ki, sənə nə qədər daş atırlarsa, sən gül ver ona. O nə qədər olursa. Ama o yaşayır da sonra, illər sonra. Sən belə bir ifadə işlətmişsən. Müsahibələrin birindəki pisliyi Allah'a həvalə etmək intiqamın ən gözəlidir. Susmaq da intiqamın ən gözəlidir. Deyir, hər kəs evinin qabağını təmizləsin ilk öncə, sonra millətin evini gedib içini təmizləsin. Yaşatdığını yaşamadan ölmür insan, bu bir həqiqətdir. O yüzden mənə, düşün ki, İstanbulda hər kəs mənə zəng edir ki, röportaj, arkadaş, mənim röportaj yapacaq bir durumum yoxdur. Bəli, son 3-4, 2-3 ayın
söhbətinizdə sallayırsan Türk. Və amma nə qədər olsa da mən heç bir kimsəyə danışmamışam. Heç bir şey söyləmə gərək istəmişəm. Hətta səs yazısı çıxıb ortaya. İllər öncəki səs yazısını çıxardıblar indi. İndi mi ağlınıza gəlib yəni? O zamanlar dəstək olmayanlar şimdi dəstək olmaya başlamış. Mənə ilə gəlir, həmin xanım gecələr tək qalanda bəlkə də içində peşmançılıq hissi çəkir. O, kəndi problemi. Bazən insan yalnız qaldığı zaman kimə nə yapmış, kimə nə inəmiş, onların hər şeyi gözünün önündən bir film şəridi kimi keçir. Bu yaxınlarda bir tanə YouTube kanalım üçün bir video çəkdim. Düşün ki, o qədər öz-özümü çəkirəm. Mən kimsənin qarşısında ağlayan olmamışam da, kimsə mənim gözyaşımı görməyib. O gözyaşım olduğu zaman bir anamla, atamla, ailəmlə ilgili bir şey olduğu zaman onlar bilə görməyib. Onlarla ilgili bir şey olduğu zaman, biri bir şey dediyi zaman mənim gözlərim dola bilər, mən duyğusala bağlaya bilərəm. Amma bunları çəkərkən düşünmən, dedim ki, mən bəlkə də atamı, anamı, qardaşımı, bacımı üzmüşəm bu sorunlardan. Yəni, mən nə qədər sənətin içində olmuş olsam da, nə qədər sənətçi olmuş olsam da, öz ailəmin içərisində o ədəb, tərbiyə o şəkildə getməyə çalışıram ki, alnım ak, baxışım dimdik gəzə bilim deyə. Sevəndə insan adətən bu qədər ağlayır, yəqin ki, belə çıxır ki, sevmirsən. Anar, onu ifadə eləyə bilmirəm. Bir gün biri dedi ki, bana sevginin, ihanətin, acısının bir şeyini anlata bilir misin? Dedim ki, mən onu anlata bilmirəm, bu bir nə acı biber acısıdır, bu nə bir, yəni başqa bir şeydir. Hisslərimi gizlətməyə çalışma, çünki hal-hazırda mənim də gözlərim doldu, sənin gözünün içində baxa-baxa. Çünki o çox kötü bir şeydir. Haçan o xanımı bağışlayarsan? Mən hər kəsi bağışlamışam. Yarın nə olacağını bilmirik bu həyatda. Amma onun atası dünyasını dəyişəndə sən jəst elədin. Bu benim insanlığımdan idi. Çünki mən ataya, anaya qarşı o qədər duyarlı olduğum üçün hər halda ki, gördüm və Allah rəhmət eləsin deyə bir şey yazdım. Yazma gərəyi hiss etdim. Məncə o ilişkidə maddiyyat böyük rol oynuyordu. Əlbəttə ki. Çünki sizin olan münasibət, maddiyyat, mən səni və ailəvi tanıdığım üçün bilirəm ki, maddiyyat böyük rol daşımadı sənin üçün. Bir də ki, bazıları deyir ki, sonradan görmüş, sonradan zəngin bilmirəm nə falan filan deyil idi, öyle bir şey yox idi. Mən çox pis sarsıldım, bəlkə çox pis tutuldum, söyləməzsən olmaz da görəndə. Orada belə bir fikir səslənmişdirlər ki, siz Dubaydaydınız, sən gəlinlik paltarını seçirdin. Və oradan artıq o sənə mesajı yazdı ki, bəs olubmu belə bir şey? Dürüst ol. Əlbəttə ki, dürüstəm. Demək olar ki, mən orada elə bir şey geyinmişəm. Amma o aylardan sonra belə bir şey olmuşdu. Deyirlər ki, son pişmanlıq fayda etməz. Hər nə qədər bir ərkək bir yanlış yapmış da olmuş olsa, bir qadının yaşamasını istəmədiyim hisslərdir bu. Çünki nə qədər yanlış... Üzdə gənc, gözəl, tərbiyəli xanım, məncə bu hissləri yaşamamaq. Bu şeytan hər halda qarışır. Ərkəyin içinə şeytan girir və onu yoldan çıxardır. O hatasını anlayır və hatasını çox çabuq anlamışdı əslində. Yəndirmək olar ki, bir həftə sonra. Haçansa onu bağışlayıb qəbul edə bilərsən? Onu bağışlamaq olarmı? Hal-hazırda o bu qapıdan içəri girsə... Sən devam etməkdən danışırsan, ha, qəbul etməkdən danışırsan. Mən nə qədər insan deyə bilər ki, bağışlamıram və ya da qəbul etmirəm, amma həyat və... Səni elə bir yerə gətirər ki, mən böyük danışmaq çünki sevmirəm. Çünki o böyük danışıb sonra onu yaşamaq istəmirəm ki, söyləsinlər ki, hə, nə olmuşdu belə bir söz demişdin sonra. Yəni, bunu söyləmək gərəkməz, o yüzden məncə söyləməyəmiş bir şey. Zaman hər şeyin ilacı. Bəli,
zaman hər bir şeyi düzəldəcək və qoyacaq. Bəncə. İndi ümumiyyətlə ailə qurmaq barəsində düşünmürəm. Heç düşünmürəm. Zaten 2 ildir evin içərisində bilirsən ki, artıq tıxanmış durumdayıq. Baxıram Instagramda, piyanina çalırsan, rəsim çəkirsən. Artıq istəyirəm ki, oxumaq. Artıq istəyirəm ki, sənətimlə ilgili bir şeylərdən danışsınlar. Bunu Türk mediasına da söylüyorum. Arkadaş, mənim səsim olmasa zaten mən bu işləri görmürəm. Sən niyə mənim səsimlə ilgili danışmırsan, bütün günü estetiyimdən danışırsan? Mən məsəl üçün bədahədən indi gəldim. Mən çox istəyirəm ki, Röya xanımla sənin bir duetin olsun. Amma şən mahnı yox. Whitney Houston, Mariah Carey kimi. Belə duyğulu, hətta məsəl üçün klip də bənzər, belə qara paltarda, haradasa belə. Yəni ki, çox istəyərdim. Ağılva gəlib ümumiyyətlə, çünki Röya xanımla siz bir bacı kimisiniz, qardaşın onun qardaşı kimdir. Əlbəttə ki, istəyərəm. Hətta Tunar yeni bir mahnı yazıb Röya, dinləmən lazım, çox gözəldir. Onu oxusunlar, mən istəyərəm. Əlbəttə ki, istəyərəm. Yəni, bir qadının, bir qadının oxumağı əslində çox daha maraqlıdır. Haradasa, mənim misal üçün, müharibə dönümdə, çünki siz ikiniz də oralısınız. Bəli. Və o ikinizdə o yanğın, səsinizdə o yanğın var. Dəhşət gözəl bir şey olar. İnşallah. Tunara buradan müraciət eləyirəm, Bülqara buradan müraciət eləyirəm, bizə yeni bir mahnı yazsınlar. Mən çox istəyərəm. Mən inanıram ki, Röya da istəyər. Güzel bir şey söyledin. Bak, o kadar insanlar yitirmiş. Anlar, farkında mısın bu dönem ne kadar sənətkarlarımız yitirmişik? Ve istemişik onlarla birlikte olaq, yan yana olaq. Ama bir baxırsan ki, yoxdular. Ona göre xalqımızın da artık bu şeye, insanlarımızın da o danışıq, klaviye başında durup bir şeyler yazmaqlarını istemirəm. Ki, ay, o belə danışır, bu belə danışır, bu bunu dedi, o onu dedi. Keçən gün oxuyuram ki, deyir ki, Günel xanım niyə türk dilində danışır? Yaxşı, mən bir sual verim. Qoy, mən cavab verim o suala. Xayş eləyirəm. Mən özüm orada bir il yarımda yaşayıram. Arada bir ötən verilişlərə baxın, kəlimələr dilimə yatır, məcbur. Məsəl üçün, üst qonşunun o milləti, iş yerin o milləti alınır. İstər istəməz, bu məndən asılı deyil. O demək deyil ki, bu bir tərzdir. Biz kənardan belə görsənmək istəyirik ki, Türkiyədə yaşayırıq və s. 2 ildir xaricə gedmirdim, artıq ingilis dilini sıfır səviyyəyə indi danışa bilmirdim. Zorla, əlimlə, ayağımla təzə açılır. Bu hamısı insanlıq faktordur. İstər istəməz. 23 ildir oradayam. 23 il nə deməkdir? 12 yaşından oradayam, orada məktəb oxumuşam ki, yenə ləhcəmi dəyişməmişəm. Amma bunu başa düşmürlər ki... Hansı məktəbdə oxumuşsan orada? İstək vaqfında oxumuşam, Tarabiyada. 2 il oxumuşam hətta, çünki ondan sonra liseyə geçməm lazım idi. Məncə sənə hal aldı, çünki mən təzəlikcən başa düşdüm ki, o hegemon bir böyük... Türkiyə şov biznesində necə baş açmaq olar? Yəni ki, orada nə isə dedin, 2 saat sonra o dərhal sənə qarşı dönə bilər. Bəsdə qarışdırırlar aranı, tez qazanır ondan, bundan. O yüzden İbrahim bəydən öyrəndiyim ən gözəl şeylərdən biri sus. Mən istəsəm bir dəqiqə dünya aləm qarışdıra bilərəm də. Bilirəm, bir saniyənin içində, əzizləcə, gün elinəndə nə faktlar, nələr, nələr var. Yəni, mən qarışdıraram, bir söz deyərəm. Yəni, mən gündəm olmaq niyyətində deyiləm, mənim səsim var axı. Yəni, mən çox şükür, səsim olmasa mən niyə çıxım, gedim, oxuyum? Bildiyimizə görə hələ də Türkiyə vətəndaşı deyilsiniz. Yəni, düşün yəni. Nə ilə bağlıdır o? Əslində, bir şeyə bağlamıram, amma yəni... Türkiyə vətəndaşı olmaq üçün evin olmalıdır ki, evim var. Bir dənə deyil özü də? Yox, bir dənədir. Bəs mama-papa qaldığı ev? Mən kiradayam, mama-papa qaldığı ev mənim evimdir. Kirada yaşadınız? Kirada yaşayıram, amma mama gil qalan, onlar öz evlərimizdə qalırlar. Yəni, bu hər halda prosedürlərdir, orada qalmaq üçün falan, amma bunu... Bağlantısı yuxarı ilədir, yəni dövlət bakanları ilə falan etmən lazım. Buna da çox üzərinə düşməmişik deyə. Qaldı o məsələ ilə, amma inşallah olar deyə düşünürəm. Vaxtı ilə bir veriliş aparırdın Türkiyədə. O verilişin aqibəti necə oldu? Ya, yemək proqramı vardı da bilirsən. Yəni, mən yemək aşçı deyilim ki, deyim sənə. Yemək, işte arada sənətçi bir şey oxuyur. Amma mən elə bir proqramı istəyirəm ki, sadəcə səs, oxuya bilənlər gəlsinlər, oxusunlar, bax. Oxuya bilən amma oxusun.
okuyabilmeyen zaten playback okumasın da canlı orkestram olsun. Arada tabii ki de ne bileyim necə stylikdən danışaq, gözəllikdən danışaq, amma yeməkdən yəni yemək şeyləri olmasın. Keçən dəfə bilirsən də Alişanlara çıxanda mən orada qəşəng də reytinq vermişdim. Çox qəşəng idi. Çox gözəl idi, amma mən mutsuz ayrılmışdım. Hətta Alişana mesaj yazdım ki, sən olmasaydın gəlməyəcəkdim proqrama. Dedim ki, yəni orada sarımsağın kokusu, yemek kokusu, sən qoymursan ki, mən oxuyum, Alixan bəy gəlmişdi de məndən. Ona biraz orada şey yapmışlar işte, zann etmişlər ki, o da çalacaq. Dedim, qonaqdır o. Dedi ki, çox özür diləyirəm, Sevil var da oranın, o da məndən özür dilədi falan. Buradan salam deyirik. Salam söylürük. Dedi ki, Günel bak, her şey senin istediğin kimi olacaq. Dedim ki, düşünməm lazım, şu an istəmirəm. Hətta düşün, Niboşova dəvət edildim. Amma mən gedə bilmirəm, çünki eyni yönetmen de orada da Sevil. Aynı orada da, amma mən maalesef indi qayıda bilmirəm İstanbul'a. İnşallah, İboşova deyirlər mənə ki, nə zaman çıxacaqsan. Dəvət edildim sadece mənim indi Azərbaycanda işlerim olduğu için. İstəyirəm ki, bir yerlərdə çıxam, səhnə alam, artıq birindən sonra məncə açılır. Yəni, cuma günləri ya da cumartesi eğlənməyə gəl. Mən orada oxuyum falan. Onda belə çıxır ki, burada qalmaq niyyətindəsən. Çox qalmaq yox, amma qalmaq məncə istəyir. Bir duet, bir mini solo konsert, hansısa bir məkanların birində. Aynen, elə bir şey istəyirəm. Bəlkə də bir proqram düşünərəm. O dayalı olar, ekskluzivlər gəlir. Mən sənə söylürəm də, bak belə kafamda planladığım şeyləri inşallah gerçekleştirmek istəyirəm, inşallah. Qarabağa, Ağdama getmək istəyirəm. Düşün, gedə bilməmişəm hələ. Çünkü orada gedib görməlisən mütləq. Mütləq, çünki düşün ya, 30 ildir torpaqlarımızı görmürük. Mən oradan 4 yaşında çıxmışam. Amma qardaşın daha çox xatırlıyor. Tunar əlbəttə ki tanıyır, oranın hər tərəfini bilirlər. Mənə deyəndə mən deyirəm ki, bir də Maksim Qorki küçəsini tanıyıram, başqa heç aranı tanımıram. Amma əlbəttə ki istəyərəm Ağdamımı görüm, vətənimi görüm, Şuşamızı görüm. İnşallah. Bir tərəfimiz Şuşadır, bir tərəfimiz Ağdamdır. Nə qədər də gözəl bir şey mamadır, yaşadıq. Mamadır, Şuşalı yoxsa? Hı-hı, mama tərəf. Sevinərdi onda. Əlbəttə, mama, çox. Papa o qədər duygusala bağlayıb ağlamışıq bu müharibə sürecinde. O qədər, dedim ki, ama çox şükür prezidentimizə, İlham Əliyevə, xanımına təşəkkür edirəm ki, bu sevinci bizə yaşatdığı üçün. Bəli. Və əskərlərimiz, Allah rəhmət eləsin hamısında, qazilərimizə can sağlığı versin, şəhidlərimizə rəhmət eləsin. Çünki Allah qalanlara da uzun ömür versin. Uzun ömür can sağlığı versin, onlar olmasaydı, o igidlərimiz olmasaydı. Düşün ki, onlar düşmənlərimiz inana bilməyiblər ki, bu Şuşanı necə qalxıblar, necə alıblar. Onlar başqa türlü bir şəkildə bəkləyirmişlər, amma biz bunu əldə etdik, qələbə də bizimdir. Heç olubmu ki, düşünmüşsünüz ki, 98-ci il o konsertdə siz getməsəydiniz, İbrahim Tatlı Səs olmasaydı, məsəl üçün həyatınızda düşünmüşsünüzmü ki? Sonra necə olardı? Bəli, necə olacaqdı? Əslində, mən zaten oxuyurdum. Yenə də bir yerdə olardım, amma əlbəttə ki, dünya üzərində yəni, tanınmış olmazdım. Sizi İrandan da çox sevirlər. İranlılar bayılırlar. Təbrizlilər mənə bayılırlar. Zaten bilirlər də kimsiniz. Belə bir fikir söyləmişdiniz. Səviyyəsiz mahnılar çoxdur. Biz o mahnıları toyda oynuyorduk. Hansı mahnılar nəzərdə tutmuşdur? Mən sənə belə bir şey söyleyeyim. Nədən deyirəm ki, biz sənət, musiqi zevkimiz dəyişib. O qədər səviyyəsiz, yəni heç bir mənası olmayan mahnılar tutur və YouTube'da izlənmə sayısına görə dönüb deyirəm ki, mən buna para harcayıram, klip çəkirəm, mahnının aranjesində, yəni mahnını para verirəm. Mən məsəl üçün inanmıram ona. O qədər yüksək olmağına. Bəli, mənə elə gəlir orada dinliyirlər biraz ana. Botlar yox, da var. Yox, dinliyirlər, emin ol dinliyirlər. Çünki, yəni mən şok yaşayıram da, çünki niyə? Musiqi zevkimiz dəyişib. Onda geçenlerde eden biri deyir ki mənə, bir arkadaşım döndü mənə dedi ki, Günel, bence sən çok saçma sapan bir şarkı oxumalısan. Mən də belə deyirəm, hayır. Deyir ki, sən kalitədən yanasan, istəyirsən ki kaliteli müzik yapasan, kaliteli bir şarkı düzəldəsən. Amma lütfən nə olur, bir tane oxu desən. Mən də döndüm belə dedim, hayır, oxumayacağım. Mən eğer onu oxuyuramsa, mən susum en yaxşısı. Ne zaman zevkimiz qayıdar geri, o zaman dedim yaparız.
Azərbaycan sənətçilərlə kimdən dostsuz? Hamısından salam, sağ olun var. Amma müəyyən bir dərəcə. Amma iradədir, röyadır. Şimdi aklıma gəlmir. Kimlər var? Amma hamısından demək olar ki... İradə xanım orada olduğundan... Amma iradə ilə çox daha belə... Yəni biz dərtləşirik, bir şey olduğu zaman danışırıq. Qəribdəsiz ona görə. O da var. Yəni, çünki qəribdə olduğun zaman insan bir-birini görəndə, məsələn, Almanya konsertə gedəndə, Azərbaycanını görəndə insan necə sevinir? Bir başqa bir his keçirdirsən də. Bizimkilər burada falan, türkləri də görəndə elə olurdum. Deyirdim ki, siz də burada kaç yıldır yaşayırsınız falan. Səhv eləmirəmsə, rəhim-rəhimliyi ilə bir qalma-qal yaşamışdır. O hırs bir yerə qədərdir, təmkinlisiz. Səda Sayanın proqramını hatırlayırsanız da, orada bir yanlış bir şey yapmışdım. Mən elə bil ki, atdı da. Tam səmimi mənə cavab ver. Neçə dəfə bıçaq altına yıxılmışsan? Niyə deyiləmir? Gün möhtəşən dəyişiriləcəksən. O hırs bir yerə qədərdir, təmkinlisiz. Səda Sayanın proqramını hatırlayırsanız da, orada bir yanlış bir şey yapmışdım. Mən elə bil ki, atdı da. Tam səmimi mənə cavab ver. Neçə dəfə bıçaq altına yıxılmışsan? Niyə deyiləmir? Gün möhtəşən dəyişiriləcəksən. Səhv eləmirəmsə, rəhim-rəhimliyi ilə bir qalma-qal yaşamışdır. Ya, o da arada, deyəmə, arada söz gətirib aparanlar var. Hə, onlar olmasa... Onlar olmasa çox daha gözəl olacaq bu dünya. O, orada bir söz demişdi ki, Günel çox tanınmır, bilmirəm nə, qalibə belə bir şey idi ki, çox hatırlamıram. Ondan səbəbi idi. Ondan sonra da biz yenə Xəzərdə barışdıq. Hətta zəng elədi, o da Qarabağlıdır da. Dedim ki, yəni, mən sadəcə buna üzülmüşdüm ki, niyə belə bir şey söylüyorsan? Rəhimə. Yəni, mən istəsəm Azərbaycanlı başqa türlü də təmsil etmək olar. Necə? O da mənə yaraşmaz, o yüzdən etmirəm. Sizdə belə bir xüsusiyyət tutmuşam. İçinizdə bəlkə vulkan olsa da, amma o vulkan və o, belə deyim də, o hırs bir yerə qədərdir, təmkinlisiz. Səbirlə. Səbirlə. Yəni ki, o xəttə aşmırsınız ki, körpüləri yandırmırsınız. Onu da mən... De! Tutdum o vaxtı rəhmətli İlhamə xanımdan bir bağlıca bir şeyimiz oldu, yaşandı. Sənin yaşındakıla olan bir sənətçilər bəlkə də biraz köbut cavab verə bilərdir. Bəlkə də prim qazanardılar onun üzərindən. Amma sən çox mədəni və tərbiyə, ailə tərbiyəsi görmüş bir xanım kimi cavab verdin. Dedin ki, o biz ailəmiz onu sevir, papam onu sevir, o bizim böyük sənətimiz. Papamın dostluğu da var. Məni yanlış anladı və s. və s. Amma öyle olmalıydı. Məncə də, amma artıq o belə bir şeylər qalmayıb Günel. Artıq məncə bəzən bəzilərinə öz yerini bildirmək lazımdır. Bunu bildirirsən, amma səbir nöqtəm mənim çox nadir hallarda olur. Sinir sistemlərim çox nadir hallardır. Mən hər zaman gülən, danışan, amma bir dənə şart elim elə bil ki, atdığı zaman, o zaman işte, məni görməyiblər belə. Bəcə görməsinlər, gərək də yoxdur. Çox belə bir üzə vermirəm ki, bilirsən, Səda Sayanın proqramını hatırlayırsanız da, orada bir yanlış bir şey yapmışdı. Türkiyədə proqramında. Düşün ki, mən Sarı Gəlinin hikayəsini anlatmaq istəyirəm. Bəzilərinlə arkadaş olduğu üçün mən elə bir ki, atdı da, qoymadı ki, danışım. Dedi, sən bozuq türkçəndən danışana qədər falan dedi. Sən düşünürsən ki, biz hələ də Səda xanımla, mənim hələ də qəlbim sınıqdır, amma görüşmüşəm. Biz bir məclisi, mən toydaydım. Mənə dedilər ki, Səda xanım buradadır. Səda hanım da yadından çıxardı be o hərəkətlərini falan. Böyle yapıb, mən sana bayılıyorum, sən küçüklüyündən bizim yanımızdasın. Ben seni çok seviyorum deyib mənə alqışlayır toyda. Amma mənə kendi müzisyen dostum dedi ki, Günel sana yakışmaz, Səda hanımı davet et.
Bence ben de dedim ki, Seda Hanım dedim, çağırdım. Orada da geldi, beni kucakladı. Sahneye. Sahneye. Ve onun asistanı sonra bana zeng etti. Seda Hanım'ın programı vardı, yine davet edildi. Dedim ki Şerife. Şerife'ye dedim ki, Şerife ben programa çıkmıyorum. Seda'nın programına çıkmıram. Ben küsmüşüm. Ya o unutmuştur. Orada senden özür dediler dedim. Onlarda garibe huy var. Çok böyle kabut kalmakal yaşlılar. Sonra seher seher bir yine barışırlar. Yüzüne gül arkasından danışır. He, ben şoka düştüm. Yani biz bunu danışmışız ve... He, defalarca. Ama ben kimsenin arkasından yok. Eğer bir sözüm varsa, ben eğer itireceksemse, öyle yüzüne deyirim. Tam səmimi mənə cavab ver. Neçə dəfə bıçaq altına yıxılmışsan? Neçə dəfə? İki dəfə burun əməliyyatı olmuşam. Xatırlayıram, birini elədim, bəyəndim. Zaten birin, biri bilirsən ki, çox sıxıntı yaşamışdım. Çox inanılmazdı yani, nəfəs ala bilmirdim. Çünki mən oxumaya girdiyim zaman studiya boğulma təhlükəsi keçirdim. Burnum da çökməyə başlamışdı bu arada. İçəri, o çox... Təhlükəli. Sən də xatırlayırsan da kötüydü. Və ondan sonra əməliyyat oldu. İki tane əməliyyat keçirmişəm. Ondan sonra dedim ki, bu yəni, bu artıq. Amma demirəm ki, mən estetiyə qarşıyam. İlərləyən zamanlarda hansısa bir şeydən məmnun olmasam və ya da bir şey ehtiyacım olsa, niyə də eləməyim? Mən məsəl üçün plastik əməliyyata qarşı deyiləm. Özüm də bir neçə dəfə keçirtmişəm. Sənə də bir çox gözəl ünvan məsləhət görərdim. Bu bizim dostlarımızdır, həm də sponsorumuzdur. Dünya Estetik Mərkəzdir. Orada Türkiyədən, ABŞ-dan yerli həkimlər işləyirlər. Üz kontur plastikası. Hətta mən də orada bir iki dənə şeylər eləmişəm. Çox məsləhət görürüm. Dediğin vaxt gedə bilərsən. Teşekkür ederim. Teşekkürler. İhtiyacımız olduğu zaman elbette ki. Mən edeceğim sonuna kadar. Mən hal-hazırda... Ama sana bir şey söyleyeyim seninle ilgili. Sen o kadar qəlbi təmiz bir insan sanki. Yani bazıları belki seninle ilgili neyse demiş olsa bile mən hamısının karşısında durup deyirəm ki... Bilirəm, sən de elə ürək. Çünkü sen bir çox insana bunu sen demesən de ki mən kömək eləyirəm veya da yardım edirəm, belə eləyirəm. Bunu sən dilə gətirmərsən, amma mən bunların hamısını bilirəm. Və səni hər zaman da böyle görürüm. Mumyalanmış gibisin. İksirimi içirsən, neyinirsən, nə yapıyorsun? Zamanında yatıram, əziz izləyicilər. Sizə də məsləhət görürəm, əziz xanımlar. Adətən bizim verilişin izləyicilər çox xanımlardır. Tez yatıram, çoxlu su içirəm, idmanla məşğul olurum. Arada da bir estetika müraciət edirəm. Bu da ən gözəl cavab bax. Düzdür. Bir də... Altta o kadar Türkiye'li böyle teze başlayan sənətçiler, Türkler var. Yani ki yeni başlayan. O öyle yorumlar yazırdılar o sosyal şəbəkədə, o estetik baxımını. Özlerini mən tanıyıram ha. Baştan ayağa yığımlamadılar orada yorum. Mən de birine utanmadım. Dedim, kız sen utanmıyor musun? Sen kendin baştan ayağa benim doktorum da yaptın. Ne yapayım, prim olsun. Bunlar zaten prim için her bir şey yapılır. İlk zamanlar gittiğim zaman bana deyirdiler ki, Anar, bunu yap, şunu yap, işte... açık giyin işte ya ben söz ettirmeye kalsa biz bir tane bir sansasyonel şeye lazım. He. Gittin bardan çıktın. Bitti. Her gün şey desen kanalda ben bunu istemiyorum ama ucuz ele, reklama ihtiyacım yok. Ben izleyicilere prim ifadesini açıklayak yani ki prim gündem. Gündemde olmak. Bizim dilde gündemde olmak. Orada dudağım yani o da bir estetiğe girirse eğer estetik girdiyse. Yok dudak estetika girmir, o dolgular ümumiyyətlə estetika girmir. Estetik o kestirme, bir diktirme. Bir yerde dikiş varsa o estetika girir. Ama dudağında senin dikişi yok idi, bir balaca dolgu eləmiş. Onu da indirmişəm indi hal-hazırda və yoxdur demək olar ki artıq. Mən bir dənə bir şey demək istəyirəm ki, qoy izləyicilər bilsin, sən bugün möhtəşəm dəyişiriləcəksən. Adətən səni tamaşaçılar belə klassik bir obrazda xanım kimi tanıyırlar. Bugün Günel yani inanılmaz. Deyməyin keyfimə yani. İnanılmaz bir dəyişim olacaq. Mən də belə düşünürəm.
Əziz izləyicilər, Günel xanımın dəyişim prosesi bir balaca uzun olur. Biz bir balaca fasiləyə ayrılırıq və qaçırmayın. Gördüyünüz kimi mənim dostum, canım, sevdiyim Günel Zeynalovanı mən bu səfər belə dəyişdim. Çox işləmişik bir yerdə, amma bu səfər niyəsə görə belə görmək istədim. O, bilirsiniz nə ilə bağlıdır? Qarşıdan yay gəlir. İstədim ki, o yay abu havasını sizə məhz Günel ötürsün. Mm-hmm. Belə Afrikan sayığı hörülər. Və tatildə çox gözəl olar əslində. Hə, üstəgəl Günel... Səndən başqası yapamazdı da bunu, bilirsən. Mən cama bomba qaldı. Bəyəndin? Bəyəndiniz mi məni? Fərqli mən qaldı. Mən də çox fərqli görürəm. Azər qızı ilə əlaqə, Braziliya qızı Günel. Afrika. Afrika. Amma qızı. Çox möhtəşəm qalır. Bugün səni tam dəyişdim, çünki çox səmimi oldun. Və demək olar ki, 2-3 dənə sualım qalıb, onlara da səmimi olacaqsan. Əlbəttə ki. Belə bir şayə var idi, yuxarı bax. Güneylin evindən qızıllarına uğramışdılar. Sən... Biri kimimin hepsini uğurladılar deyə bilər amana. Nə vaxt olub? Hər halda bir 5-6, 6 il olar. Tapıldı o? Hər bir şey demək olar ki, getdi. Türkiyədə idi o? Türkiyədə. Külçəm var idi, o birikimim də, yəni hər zaman... Külçə nə deməkdir? Yığdığın bir qızıl belə yoxdur, 50-lik, hə də, öylə bir şey ki, dedim ki, bunu atın kənara, lazım olacaq ilərləyən zamanlarda falan deyə. Mən onu qoydum, bir arkadaşım vardı, yəni arkadaşım artıq deyil yəni, onunla görüşmürəm, o qızı bir daha görmədim zaten. O bilirdi sadəcə yerini. Öbür qızıllarımı da gizlətmişdim evdə. Çünki Bakıya gəlirdik deyə, evdə də tamir gedirdi. O zaman tapa bilmədim. Halal xoşu olsun demək lazımdır ərhaldə. Yəni, deməyim artıq məncə olan olur. Məncə ehtiyac yoxdur. Bunu halal demək lazımdır ki, Allah zaten onu yedirməz. Çünki alın təri ilə kazandığım birikimim olduğu üçün. O yüzden elə halallığını da verdim, bir daha da bulunmadım. Polislər də bula bilmədi, amma polislər mənə dedi ki, bu arkadaşındadır sən Külçən. Və sonra dedilər ki, sən özün də qızıl zinyət biznesindən... Yalan. Yalan söylədi. Öyle bir şeylere girməmişəm. Yani artık zaten 2 ildir pandemi dönemi, iş yok, güç yok. Yani öyle bir biznesə sahip olsam zaten deyərəm ki, mən arada səhnəyə çıxım. Heç gərək yoxdur. Bəs səncə, hardan qaynaqlandı bu dedikodular ki, sən qızıl biznesinə başlamışsan, dəyərli? Hərhalda belə... bu qızıllar itəndən sonra düşündülər ki, aa, bayağı qızın qızılları varmış, hərhalda bu biznesə keçmək istəyirmiş. O yüzden belə bir dedikodular çıxmış ola bilər, amma yalan yani şeyler, yani o, öyle bir şeyim yoxdur. Biri de deyir ki, şuba şeyine geçmişim, vallahi yok. Mənə elə gəlir ki, səni gələcəkdə çox parlaq bir gələcək gözləyir. Bunu mənə hər zaman söylürsən, bəsdir də. Çox yaxınlarda parlaq bir gələcək səni gözləyir. Qorxuram bununla. Gəyişimimiz bitti Günel. Superdi, əllərinə, qollarına sağlık. Məni ilk kez belə görürsüz. Və mən düşünürəm ki, həqiqətən də Bodrum və ya da mən işte, çoxdan bunu etmək istəyirdim ki, bizim gözəl Günel Zeynalova belə bir fərqli imicdə görsən. Həqiqətən tatildə, işte İzmir, aslında belə də yığmaq olar. Nə cür istəyirsən? Belə də bildiyin şu anda film artistlərini oxşuyur. Belə də yığmaq olar. Belə də yığmaq olar. İstədiyiniz kimi kullana bilərsiniz, yəni həqiqətən əllərinə sağlıq. Çox sağ ol, Günel, gəldin, qırmadın bizi. Əziz izləyicilər, Güneli kənardan biz şən, çox gülər tanıyırdıq, amma bugün də anladınız ki, Günelin də həyatı var imiş, Günel də insandır bizim kimi. Ona Əlbəttə. Görə də gəlin, hər zaman çalışaq ki, özümüzü onların yerinə qoyaq. Əlbəttə ki. Sən mənə çox əzizsən. Çox gözəl bir proqramıydı. Təşəkkür edirəm hər şey üçün, ekib üçün, Xəzər TV üçün. Sənin ayrıcalıq da mənim də qalbimdə yerin hər çox zaman ol, ayrıdır. O yüzden bugün tam səmimi, güzel bir proqram oldu. Təşəkkür edirəm. Sağ ol.
Bence bizi izleyen herkes mutludur. Bu saçlar da sana çok yaraştı. O zaman senin için gezeceğim bile.